Qayın gəlinin geyiminə qarışa bilərmi? Sualı Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın həkim-psixiatri Həlimə Qəmərlinskaya cavablayıb. Doktor deyib ki, qayının gəlinin geyiminə qarışması psixoloji şiddətdir və bu yol verilməz haldır. Qaynata, qaynata dərəcəsində olur və şiddət orada qayın tərəfindən də göstərilir. Və siz deyən, bu, hələ mən fiziki şiddət misal gətirdim, siz deyən ki, geyiminə qarışır, bu psixoloji şiddətdir. Yəni, təbii ki, buna yol verilməz, bu artıq başqa bir ailədir və sən qardaşının fikirlərinə önəm vermirsən, onun yararlarını aşağılayırsan, ləyaqətini aşağılayırsan ki, o əgər öz həyat yoldaşına tutan ki, siz deyən hansı geyim tərzləri icazə verir, hansısa axşam ziyafət yerlərinə o gedir, hansısa bir viçerni paltarlar geyinir, o onun xanımıdır və ona bu xoşdur. Buna qarışırsa, təbii, bu artıq problemdir ki, bu həmin qayın, məsələn, siz gətirdiyiniz sırf örnəkdən deyirəm, fərqində deyil ki, bu nə qədər təhqir edicidir onun öz qardaşına görə. Yəni, öz qardaşını alçatmaq. Bəli. Ki, sən yaxşı kişi deyilsən, mən səndən yaxşı kişiyəm. Mən indi sənin həyat yoldaşına nə olar, nə olmaz öyrədəcəm. Lap böyük qardaş da olsa, kiçik bir qardaş da olmaz. Olsa. Psixiatr həmçinin ailə daxili zəhərli əlaqələrə də münasibət bildirib. Həlimə Qəmərlinskaya deyib ki, sivil cəmiyyətin mövcudluğu üçün sağlam qohumluq əlaqələrində hörmət və sevgi hissləri üzərində qurulmuş ailələr daha sağlamdır. Verilişin tamamını Səhiyyə televiziyasında və ya Medical Media Life YouTube kanalında baxa bilərsiniz.